Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Əsirlikdən azad olunan Dilqəm Əsgərov artıq evindədir. Bu barədə Əsgərovun oğlu Kürdoğlu Əsgərov sosial şəbəkə hesabında şəkil paylaşıb. Xatırladaq ki, dekabrın 14-də Emin Bəxşəliyev, Amin Musayev, Yahya Abdinov, Şərif Əliyev, Ömər Ələkbərov, Nurəddin Yolçuyev, Bayram Kərimov, Şahbaz Quliyev, Dilqəm Əsgərov, Mobil Əhmədzadə, Nurlan Əlizadə, Anar Əliyev erməni əsir və girovluğundan azad edilərək Azərbaycana gətirilib. Onlar xəstəxanada müayinə və müalicə olunublar. Azərbaycan, Ermənistan və Rusiya arasında olan razılaşma şərtinə əsasən Qafan, Sünik də daxil olmaqla bir neçə yaşayış məntəqəsi Azərbaycana verilib. Bu sözləri ehtiyatda olan polkovnik leytenant Elmar Hüseynov bildirib. O deyib ki, hazırda həmin ərazilər Azərbaycan ordusu nəzarət edir. Novruzlu, Zeyvə, Ucanis, Yeğvart, Əkərək, Aşağı Qaraçimən, Süyunik, Çakatiyen, Şixovuz, Tısab, Gexaniş və Qahan şəhər ətrafındakı yüksəklikləri Azərbaycana qaytarıb. Ermənilər bu əraziləri Sovet dönəmində sərhədləri önə çəkərək həyatsızcasına zəbt etmişlər. Amma Azərbaycanın qələbəsindən sonra digər işğal olunmuş ərazilərlə yanaşı bu ərazilər də Azərbaycanın nəzarətinə keçib. Noyabrın 10-da imzalanmış üç tərəfli sazişə rəğmən Qarabağda erməni təxribatları dayanmır. Artıq razılaşmadan sonra iki dəfə erməni separatçıları Hadrut istiqamətində təxribatlar törədiblər. Buna nəzarətdən kənar silahlı ermənilərin əməli yoxsa separatçı revanşist qüvvələrin sistemli fəaliyyətinin nəticəsi olduğuna dair konkret məlumatlar yoxdur. Bu mövzu ətrafında Azərbaycan Demokratik Partiyasının sədri Sərdar Cəlaloğlu ilə söhbətləşdik. Sərdar bəy, sizcə ermənilər öz təxribat və diversiya qruplarının fəaliyyəti ilə nəyə nail olmağa çalışırlar? Hesab edirəm ki, bütün bu baş verənlər Rusiyanın planlarına daxil olan məsələlərdir. Rusiya bu əraziyə əlavə qüvvələr gətirmək üçün bəhanələr axtarır. Azərbaycan tərəfi təxribata cəhd edən erməni əsgərlərini tutur, sonra Rus sülh məramlarına təhvil verir. Ruslar da onları Ermənistana aparır, orada silahlandırıb yenidən Qarabağa gətirir. Azərbaycanda bu cür təxribatların qarşısını alanda ona mane olmağa çalışırlar. Faktik olaraq Rusiya bu cür insidentləri törətməklə demək istəyir ki, mənim buradakı hərbi personalım azdır. Ona görə də əlavə qoşun gətirməliyəm. Fikrimcə nə qədər ki, Türkiyə Rusiya ilə birgə sülh məramlı missiyada iştirak etmir, belə təxribatlar davam edəcək. Beləcə Azərbaycan dövlətinin və xalqının maraqları təhdid altında qalacaq. Bizim üçün burada rusların bizə təklif etdiyi şərtlərlə deyil, Azərbaycan dövlətinin maraqlarına uyğun olan şərtlərlə sülh məramlı missiyasının yerinə yetirməsi vacibdir. Sizə elə gəlmirmi ki, sülh məramlı missiyası məsələsi artıq həll edilib və onu dəyişmək mümkün deyil? Mən ilk gündən demişəm ki, bu məsələ arxada qaldı. Əslində bu işğalçı qoşundur, sadəcə olaraq sülh məramlı missiyası adı altında maskalanıb. Məqsəd erməniləri təşkilatlandırıb, silahlandıraraq əldən verilən mövqələri yenidən gücləndirmək və Qarabağ münaqişəsini yenidən dondurmaqdır. Bundan başqa heç bir niyyətləri yoxdur. Fikir verin, Ruslar Qazaxıstana qarşı torpaq iddiası qaldırır. Ukraynanın az qala yarısını işğal edib. Gürcüstanın iki muxtar qurumunu nəzarətinə keçirib. İndi gəlib Azərbaycan ərazisində sülh məramlı missiya yerinə yetirir. Bu necə sülh məramlı ordudur ki, bütün qonşu dövlətlərlə faktiki müharibə edib. Bu vəziyyətdən çıxmaq üçün təklifləriniz varmı? Vəziyyətdən çıxıb beynəlxalq hüquqa müraciət etməkdən keçir. Sülh məramlı qüvvələr BMT-nin mandatını almalıdır. Başqa sözlə, əgər ruslar burada sülh məramlı qüvvə statusundan çıxış etmək istəyirlərsə, mütləq BMT-dən mandat almalıdırlar. İkincisi, Türkiyə və Pakistan hərbçiləri də oraya gətirilməlidir. Nə qədər ki, Azərbaycan hökuməti Türkiyə və Pakistanı əraziyə dəvət etmir, Dağlıq Qarabağ adlandırılmış ərazidə hadisələr bizim əleyhimizə inkişaf edəcək. Ermənistan Müdafiə Nazirliyi və Xankəndində oturan separatçılar Hadrutda baş verən təxribatda iştirak etmədiklərini açıqlayıblar. Sizcə bu təxribatları törədənlər müharibə zamanı erməni ordusunun meşələrdə qalmış tör töküntüləri ola bilərmi? Xeyr, qətiyyən belə deyil. Nə ermənilərin, nə də rusların verdiyi bəyanatlara inanmaq olmaz. Nə qədər ki, Azərbaycan ərazisində hər hansı ad altında silahlı erməni dəstələri var, deməli baş verən təxribatlara görə erməni dövləti, Qarabağdakı cinayətkar separatçılar və sülh məramlılar məsuliyyət daşıyır. Biz aldada bilməzlər, bunların hamısı oyundur. Hadrutda baş verən təxribat Türkiyə hərbçilərinin Azərbaycana gəlişindən sonra baş verdi. Ola bilərmi ki, bununla ruslar bir növ türklərin gəlişini etiraz edir? Ona qalsa türklərin Ukrayna ilə dövləti hərbi müttəfiqliklə bağlı müqaviləsi var. Türklər Ukraynada hərbi sənayenin inkişafı ilə bağlı ciddi işlər görür. Habelə Qazaxıstana dəstək verir, burada hərbi baza yaratmaq istiqamətində addımlar atır. Həm də ruslar zaten 300 ilə yaxındır ki, türklərə qarşı qıcıq yaşayırlar. Ona görə konkret olaraq türklərin məhz buraya gəlişi həmin təxribatlar üçün əsas ola bilməz. Zənnimcə onlar sadəcə buradakı planlarını həyata keçirmək üçün bu cür provokasiya ilə məşğul olur. Belə çıxır ki, indiki halda rusların məqsədi yalnız bölgədə sülh məramlı missiyanın say tərkibini artırmaqdır. Yox, istək yalnız bundan ibarət deyil. Rusların əsas niyyəti Azərbaycanın nəzarət altına almaq, ölkəmizdən gedən beynəlxalq layihələrə təhdid yaratmaq və bunun müqabilində özünü beynəlxalq layihələrini güvən altına almaq, sığortalamaqdır.
Bildiyiniz kimi Afşin Türk Yaxını layihəsinin dayandırılmasını istəyir. İndi Avropa hər hansı formada Rusiyanın enerji daşıyıcılarının dünyaya çıxışına maniyə yaratsa, Rusiyada çalışacaq ki, Azərbaycanın nəzarəti ələ alaraq transmilli layihələrimizə təhdid yaratsın. Əslində bu çox böyük bir oyundur və Ruslar uzağa gedən oyunlar oynayırlar. Bəs Türklər hansı oyun oynayır? Türklər hələlik çalışır ki, Rusiyanın ətrafında olan və Ruslarla qarşı durma yaşayan ölkələrlə əməkdaşlığı genişləndirsinlər. Türkiyə NATO-nun üzvüdür. Və sanki bunlar həm də NATO-nun addımlarıdır. Yəqin ki, müəyyən vaxtda Türkiyə öz iradəsini ortaya qoyaraq hərbi məsələlərin həllində iradə nümayiş etdirəcək. Türkiyə sözsüz ki, Azərbaycanın qardaşıdır. Burada həm Türkiyənin özünün maraqları var, həm də Azərbaycan olaraq bizim maraqlarımız. Yəni Türkiyə həm özünün, həm də Azərbaycanın maraqlarını qoruyur. O baxımdan Türkiyənin Azərbaycandakı fəaliyyəti olduqca vacibdir. Amma cəmi 60-100 hərbçinin gəlməsi ilə bir şey olmaz. Rus əskərinin sayı qədər Türk əskəri gəlməlidir. Ruslar harda durubsa, Türklər də orada durmalıdır. Və Ruslar ermənilərlə bağlı apardığı siyasəti mümkün qədər izləməlidir. Yoxsa kənardan monitoring etməklə bir şey alınmaz. Ona qalsa indi texnologiya inkişaf edib və Ankara'da oturub PEK-lə və digər vasitələrlə bunu edə bilərlər. Təcili Türklər Xankəndiyə, Xocalıya, Xocavəndə girməlidir. Məncə sadəcə Ağdamda monitoring mərkəzi qurmaqdan heç nə çıxmaz. Bəs NATO bu məsələdə Türkiyəni dəstəklərmi? Türkiyə əsas oyunçudur, amma Türkiyəni Qarabağda elə yerdə yerləşdiriblər ki və elə say müəyyən ediblər ki, monitoring aparmaqdan daha böyük funksiya yerinə yetirə bilmir. Bizə lazımdır ki, ərazidə rusların və ermənilərin təxribatının qarşısını Türkiyə ala bilsin. İndiki halda müşahidəçi missiyasını yerinə yetirməklə Türkiyə bunun qarşısını ala bilməz. Türkiyə uzağı deyəcək ki, ermənilər burada atəşkəsi pozdular. Sonra, bizə lazımdır ki, Türkiyə ordusu burada Rusiyanın işğalçılıq siyasətinin qarşısını ala bilsin. O başqa məsələdir ki, Türkiyə NATO-nun üzvüdür və bu hərbi ittifaq normalda Türkiyəni dəstəkləməlidir. Əslində, burada Türkiyə həm də NATO-nu təmsil edir. Perspektivdə bu istiqamətdə inkişaf edə, hətta münaqişə ocağı yarasa, NATO Türkiyə tərəfindən çıxış edə bilər. Ehtimalıma görə Türkiyənin arxain hərəkətlərinin arxasında duran səbəblərdən biri də budur. Sosial Tədqiqatlar Mərkəzinin son sorğusunun nəticəsinə görə güya ölkədə Rus zühmərəmlarına etimad az qala Türk əsgərinə etimadla eynidir. Həmin təşkilatın sədr müavini Yeni Müsavat qəzetinə yazdığı məqaləsində biz ölkə ətrafında baş verən hadisələri nəzərə alaraq belə nəticə elan etdiyi ifadəsi işlədib. Bu, onu göstərir ki, həmin nəticələr ictimai rəyin gəldiyi nəticə ola bilməz və bunların özlərinin siyasi mülahizələrə əsasında ortaya çıxarılan konyunktur nəticələrdir. Şəxsən mən inanmıram ki, Azərbaycanın Rusiyanın və ya onun siyasətinin 5-6%-dən artıq tərəfdarı olsun. Odur ki, Rusiya ilə bağlı açıqlanan rəqəmlər şişirdilib. Çünki Azərbaycanın müəyyən qüvvə... Qarabağı tərk etməyən və Azərbaycan əskərlərinə hücum edən erməni yaraqları müharibədəki məğlubiyyətə görə qisas almağa və atəşkəsi pozmağa çalışırlar. Bunu Rusiyanın Info24 Rus saytına açıqlamasında rusiyalı politoloq Sergey Markov deyib. Onun sözlərinə görə Qarabağ meşələrində müharibənin davam etməsini istəyən daha radikal qüvvələrin nümayəndələri qalıb. Bu qüvvələr Rusiya söhməramlarına da təhlükə törədib. Düşünürəm ki, bu müəyyən dərəcədə yerli əhali ilə, amma ilk növbədə terror fəaliyyətində zəngin təcrübəsi olan Daşnak Sütun partiyasından olan ultra millətçilərlə bağlıdır. Belə birləşmələrin məhv edilməsi çox vacib vəzifədir. Məncə həm Azərbaycan, həm Ermənistan, həm də Rusiya söhməramlarının iştirak edəcəyi üç tərəfli hərbi əməliyyat keçirmək lazımdır. Əgər bu baş verməsə, onda Azərbaycan bir tərəfli şəkildə hərbi əməliyyat keçirəcək. Bu hücumlar davam edərsə, onların məhv edilməsinin zəruriliyi məsələsi gündəmə gələcək. Qarabağdakı müharibənin qarşısını almaq mümkün idi. Ermənilər günahkarları öz aralarında axtarmalı və hadisənin şərtlərini araşdırmaq üçün xüsusi komissiya yaradılmalıdır. Bunu Qarabağda keçmiş separatçı rejimin prezidentinin xarici siyasət üzrə müşaviri David Babayan deyib. O bildirib ki, 2016-cı il aprel döyüşlərindən sonra belə bir komissiya yaradılsaydı, dağıdıcı müharibə meydana çıxmazdı. Babayanın sözlərinə görə ATƏT-in Minsk qrupu həbsədirləri bütün təklifləri razılaşdırmışdılar. Danışıqlar prosesinə gəlincə konkret bir Rusiya, Amerika və ya Fransa təklifi yox. ATƏT-in Minsk qrupunun həmsədirləri tərəfindən verilən bütün təkliflər digər ikisi ilə razılaşdırılırdı. Başqa həmsədirlərlə razılaşdırılmayan Rusiya təklifi yox idi. Heç kim fərqli fikir söyləyə bilməz. Bu bir həqiqətdir. Həmsədirlər vahid mövqedən çıxış etdilər. O qeyd edib ki, həmişə ərazilər barədə danışıqlar olub. Ancaq bu o demək deyil ki, müharibənin qarşısını almaq olmazdı. Babayan baş verənlərin səbəblərini xaricdə deyil, ölkə daxilində axtarmağa çağırıb. Başımıza gələn bütün bədbəxtliklərdə özümüz günahkarıq. Başqa heç kim, hətta türklər və azərbaycanlılarda. Bundan əvvəlki postumda uşaq pulu ilə bağlı yazdıqlarımın məqsədi heç də müqayisələr aparmaq deyildi. Başlıca məqsəd uşaq pulunun ödənilməsinin vacibliyini bir daha diqqətə çatdırmaqdır. Heç kəs nəsir deyil ki, Qarabağda Azərbaycan ordusunun qələbə çalmasında başlıca rol oynayan faktorlardan biri də əsasən kasıb ailədən olan dünənin uşaqları, bugünün isə igid əsgərləri oldu.
Amma buna baxmayaraq gələn ilə dövlət büdcəsində yenə də uşaq pullarının ödənilməsi üçün vəsait nəzərdə tutulmadı. Yeganə olaraq gələn ildən şəhidlərin uşaqları üçün müavinət xərclərində 19%, müddətli hərbi xidmətdə olanların uşaqları üçün müavinət xərclərində 18% artım proqnozlaşdırıldı. Məlumat üçün qeyd edirəm ki, şəhid ailələrinə böyüyən 16 yaşına dək uşaqlara 21 manat, müddətli hərbi xidmətdə olan hərbi qulluqçuların ailəsində böyüyən 16 yaşına dək uşaqlara isə 15 manat aylıq ödəniş edilirdi. Nəzərdə tutulan artım bu məbləğləri dəyişməyəcək. Şəhidlərin və müddətli hərbi qulluqçuların sayının artımı ilə bağlı yaranmış bu xərcləri maliyyələşdirilmək üçündür. Yeri gəlmişkən gələn ilin büdcəsində dövlət qulluqçularının, təhsil və səhiyyə işçilərinin də maaşlarının artımı üçün heç bir manat da vəsait nəzərdə tutulmayıb. Lakin növbəti ildə pensiyalar artırıla bilər. Yenidən uşaq pulu məsələsinə qayıdıram. Hesab edirəm ki, Azərbaycanda uşaq pullarının verilməməsinin günahı uşaqlarda deyil, onların valideynlərindədir. Bugün biz valideynlər haqlarımız uğrunda mübarizə olmadığımıza görə uşaqlarımız hələ də yarımçıq və keyfiyyətsiz təhsil alır. Onlar icbari tibbi sığortaya malik deyillər. Normal qidaları və sosial-iqtisadi tərəqqinin nailiyyətlərindən faydalana bilmirlər. Uşaqların böyük əksəriyyəti yeni nəsil telefon və kompüter avadanlıqlarını əldə edə bilmirlər. Çünki biz valideynlər uşaqlarımızın layiq olduqlarını hakimiyyətdən ala bilmirik. Haqq etdiyimizlə müqayisədə əldə etdiyimiz çox azdır. Bunun başlıca səbəbi odur ki, biz uşaqlar üçün lazım olanları hakimiyyətdən tələb etmirik. Uşaq pulu da həmin siyahıdadır. Hakimiyyət bizim uşaqlara biz onu almayana qədər heç vaxt uşaq pulu verməyəcək. Belə olanda da uşaqlar inkişafdan geri qalacaqlar. Odur ki, mən günahı hakimiyyətdə deyil, özümüzdə görürəm. Təəssüf ki, layiq olmadıqlarımıza razılaşaraq, hazırki susqunluğumuz və ölkənin gələcəyini də kör edirik. Mən uşaq pulu almaq yaşında olan övladım yoxdur. İndiyə qədər uşaq pulunun ödənilməsi formalarına və maliyyələşmə mənbələrinə dair təkliflər hazırlayıb hakimiyyətə təqdim etmişəm.